Əli Heydər Əliyevin sözlərinə görə Azər Avtoyol Açıq Səhmdar Cəmiyyətinin 8 saylı yol istismar idarəsinin rəisi Əli Heybət Şirinov dövlət büdcəsini talamaqla məşğuldur. Əli Heybət Şirinovun adı dəfələrlə mətbuatda bu mövzuda hallanıb. Şikayətçi deyir ki, Əli Heybət Şirinov barəsində dəfələrlə aidiyyatı qurumlara müraciət etməsinə baxmayaraq heç bir tədbir görülmür. O aidiyyatı qurumlardan növbəti dəfə xahiş edir ki, Əli Heybət Şirinovun iş fəaliyyəti araşdırılsın. Deməli, Əli Heybət Şirinov avtomobil yolları 8 saylı yol idarəsinin direktorudur. Deməli, həmən bu Şirinov Əli Heybət bütün bunun korrupsiya əməllərindən, öz başınalığından danışmaq istəyirəm. Deməli, həmən bu yol idarəsinin müdiri buna həvalə olmuş yolları çox acınacaqlı vəziyyətdə çəkir. Şamaxı rayonu Dağ Göylər yolu var. Deməli, o yolda 10 kilometrlə yolun üst aşırımını vurmayıb. Deməli, üst aşırımını vurmayanda burada milyonlarla pul silinir. Burada deməli, dövlət tərəfindən layihə o yola pul ayrılanda burada su ötürücüləri, dranajlar və sıvaylar, bütün bunların hamısı bu layihənin içində olur. Amma Şirinov Əli Heybət nə orada sıvaydan istifadə edilir, nə su ötürücü dranajlardan orada istifadə edir. Həmçindəki yolun üst qatı aşırımını ayırmış o milyonları mənimsəyərək öz şəxsi büdcəsinə yönəldir. O cümlədən Qonaq Həmiyyə, Şamaxı rayonu Qonaq kənd Həmiyyə yollarının demək olar ki, bir ildən artıq yol getmir. Yollar hamısı uçuq dağılır, beton ötürücüləri qoymağın əvəzinə dəmir durba qoyur, asfaltı yarımçıq saxlayır, eyni Şamaxı rayonunda Cavanı 2-də orada məktəb tikilir. Deməli, məktəbi yarımçıq saxlayıb, həmən yolu yenə aparıb orada yolu yarımçıq saxlayıb, yenə yol üst qatının aşırımını vırmayıb. Bu adamın işi gücü yol çəkmək deyil. Bu adam işi gücü dövlət büdcəsinə yola ayrılan pulları mənimsəyib uğramaqla məşğuldur. Deməli, bəy, məsələ burada budur ki, həmən Avtomobil Yolları Agentliyinin rəhbəri də ki, bunun çəkdiyi yolları heç bir gedibində maraqlanırlar. Bununla yolu necə təhvil götürürlər. Sadəcə ki, Şirinov Əli Heybətin özəli öz başınadır. Demək olar ki, torpağın üstündən asfalt vırır. Yenə həmçinin oradakı o ayrılmış milyonları mənimsəməklə məşğuldur. Bu yolun altında getməlidir bunun. Yolun altın materialları var. Digər bunların heç biri istifadə olunmadan həmən bu yol idarəsinin müdürü bir nömrəli korrupsiya əməli ilə məşğuldur. Bax, siz yəqin ki, aidiyyatı qurumlara məlumat vermişsiniz. Aidiyyatı qurumlara deyəndə hər hansı bir reaksiya olur mu? Nəticə nə olur? Nəticə olmursa buna səbəb nədir? Deməli, bəy, bu korrupsiya, bu rüşvət xoru bəsləyən kimdir, bunu bilmirik. Demək olar ki, həmən bu dəfələrlə müraciət eləməyimizə baxmayaraq, bunun barəsində heç bir nəticə əldə olunmur. Dəfələrlə şikayət eləmişik, Cənab Prezidentə məktub da vermişik 2019-un 21 noyabrında. Bundan heç bir nəticə əldə olunmuyub. Bilmirik, bu günlərim Azərbaycanda ölkə başçısı rüşvət xorluğuna, bu korrupsiyayla müraciət apardığı bir dövrdə Avtomobil Yollarının rəhbəri Salih Məmmədov nədən bu korrupsiyaneri, rüşvət xoru, nədən bəsləyirlər, nədən buna qol qalant gəlirlər, bu çox maraqlıdır. Hələ buna da ki, Ağdam rayonunda yeni-yeni buna hələ orada yol çəkilişi üçün yeni yolları vermək istəyirlər. Deməli, burada mənimsədiyi, taladığı, deməli, bu azdır. İndi gedib Ağdam rayonunda buna indi yol verirlər ki, az zavod, məhsə, milyonluq villalar tikiblər. İndi təzədən buna şərait yaradılar ki, yenə bir burada bir korrupsiya yolu ilə bu Şirinov Əli Heybət milyonları hasatçılığına yenə uğrasın. Baxın, siz müsahibələrinizin birində qeyd eləmişdiniz ki, bu adam həm vergidən yayınır, bu adam dövlət rüsumlarını ödəmir, onunla əməkdaşlıq edən şirkətlərin, şəxslərin pullarını ödəmir. Bu haqda biraz danışardınız. Deməli, bəy, bu idarədə o cümlədən bizim mənim qardaşım uzun müddət bu idarədə işləyib. Deməli, əmək sahası olmadan hamını alladırlar. Deməli, o cümlədən
tirdav oyunu, iş tirdav oyunu vermirlər. Bu idarada hökm öz başınalıqdır. Gələndə də ki, iş tirdav oyunu deyir, hara gelsin git. Deməli, bu idarada milyonlarla dövlət vergisindən yayınmaq, deməli, yayınırlar. Deməli, bunlar nə iş görür? Həmən bu dövlət büdcəsindən yola ayrılan pulları özlərinə zavod müəssisə tikirlər. Dövlət və gəlib o idaranı yoxlamağa gələndə idara dövlətindir. Amma əslində bu idara dövlətin deyil, idara hamısı bunların şəxsidir. Amma dövlətin hesabından yola ayrılan pulların hesabına tikilir. Və oradan bütün gələn gəlir, sərvət hamısı bunların uşaqlarını və özünün şəxsi büdcəsinə gəlir. Və bunlar neyinir? Deməli, çöldən çölə vətəndaşa həmən idarədə 400 manat pul ödəyirlər, karta vururlar 200 manat ki, milyonlarla bunlar dövlət vergisindən yaymaqla məşğuldurlar. Müraciətimiz Dövlət Tərkəsi Hükuməti Əlin Ağıyev cənablarınadır. Bu, deməli, dövlət vəsaitini mənimsəyən, dövlətin yola ayırdığı bu yol dikinti təmir üçün ayrılmış bunları mənimsəyəni nədən dəfələrlə müraciət etməyimizə baxmayaraq indiyə qədər heç bir nəticə olunmuyor. Gündə bir rayon icra hakimiyyətini gətirirlər, rüşvət xoruğa, korrupsiyaya bulaşdığına görə. Amma Şirinov Vəliheybət bunların ən böyükü ilə Şirinov Vəliheybətdir. Göndərsin bu qara maskalları, bunu həbs eləsin, aparsınlar. Bunun nardarında 4 dənə villa tikib. Bu villaların qiyməti milyonlarca bunun ölçülür. 1500 manat əmək haqqı alır. Bu villaları hardan tikdirib, nə ilə tikdirib? Öz katibəsində 4 mərtəbəli villa tikdirir. 1500 manat əmək haqqı ilə öz katibəsində 4 mərtəbəli villanı nə ilə tikir? Oğlunun nədir? Bütün Mərdəkəndən tutmuş Bilgə, Şualan, Noxanda bütün hamısı bunları milyonluq villalardır. Bu 1500 manatla bunlar buna necə tikirlər? Gəl gedək biz də tikək. Daha nə tikə bilmirik ki? 1500 manatdan əgərlərim, dişmək olarsa, ilə hamısı dikək də. Şirinov Vəliheybətin tək sürdüyü maşının aylıq yanacağı 10.000 manatdır. 50, deyir ki, 50 milyonluq zavod almışam, otelindən, Şamaxıranın çıxır yurdu. Demək olar ki, 2 küçə hektarlarla zəbd edib, villalarının sayı hesabı yox. Bu korrupsiya deyil, bəs bu, nədir bəs bu? Məndə olan məlumata görə, ölkədən qıraqda, blogerlər bir neçəsini mən tanıyıram ki, həmən deməli prezidenti söyənlər və ailəsinə söyən həmən uzun müddət Şirinov Vəliheybətin yanında işləyib və Şirinov Vəliheybətin yanından birbaşa çıxaraq və həmən ölkələrə gedib yerləşiblər. Və oradan da ki, çox demək ki, bunları da elə maliyyələşdirən elə 8 saat yol darasının direktoru Şirinov Vəliheybətdir. Məsələ ilə bağlı video materialda adı keçən tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.